بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. Qardaş sual verir ki, Əbu Hanzaləyə qulaq asmaq və ondan elm almaq olarmı? Həmçinin deyirlər ki, ona qulaq asanlar bizə də qulaq asırlar. Bu da o deməkdir ki, bizim mənhəcimiz o şəxsin mənhəcinə uyğundur. Cavabımız belədir ki, biz şəxsən o adamı tanımırıq və tanımadığımız adam barədə hökm verə bilmərik. Lakin deyə bilərik ki, əgər adını çəkdiyiniz bu adam böyük alimlərin mənhəcinə zidd danışırsa və onu tanıyan sağlam əqidəli tələbələr ondan çəkindirirlərsə, əlbəttə ki, beləsinə qulaq asmaq olmaz və ondan uzaq durmaq lazımdır. O ki qaldı, ona qulaq asanların bizə də qulaq asması məntiqinə, bu batil məntiqdir. Necə ki, 4 il bundan qabaq İslah Komissiyasının üzvləri yığışıb, dedikoduya əsasən barəmizdə hökm çıxarmışdılar, cəmatı bizə qarşı qaldırırdılar və əsassız olaraq bizi təkfirçilikdə ittiham edirdilər. İndi də çox güman ki, kimlərsə yeni fitnəyə imza atmaq istəyirlər. Allah bizim hamımızı belələrinin şərindən qorusun.